Sen hesabından göreyim. 1 kilo. Size gelin. 1 kilo da sattı. Buna kal. Eylem. Kaldı diye beni sabah bular. Bunları da satan. Şamam ben kalkarım eve. Ayaklarımın ağrısından öldüm. Ne zulüm diye bu yiyin. Çetin işeyim şey bu. Eve gitmişsin gittin. Bu ev bu da sen. Balana samsun satar. Narahat olma. Yeri git. Yeri git özümüz satarız. Gel ay müşteri. Ha, gelin. Aynen. Hadi bir de balana satabilin. Niye ki satma? Neden keçerin bir yadında değil. 1 kilo pomidor kalmıştı kabağında. Dedim bunu sat. Ha. Gittim içeri çay içmeye. Hı. Geldim gördüm kabağında pomidor yok kartoftu. İnebildim buna bir şeydi. Foksuyordu onlandı bu. Fu eledi değişti de o. Gittim bir tane de eve geldim gördüm kabağına şaftalı koyup. He. Ben de diyorum bu ne oyundu bu ne oyun çıkardır. Sen deme bu pomidoru koy kabağına tutalım. Klent gelir ki armut var. Gelir pomidoru değişir armudu getir koyur buna. O birisi gelir ki cilas var. Gelir bunu verir tezden cilas. Eneyle eneyle 55 bana ziyanla çıktım hemen. Göre gülüme. Göre. Ben de ne bildim ki uşağa vergi zat verilisi. Danlamadan uşağı da bilmeyip ne olacak ki? Danlama uşağı. Ay Nərbala dayı, qalanı da sonra satarıq da. Gecədən saat 4-dən yığmısan bizi bura. Gecə kimi idi gəlib pulları alan? Niyə elə deyirsən ay bala? Bir də görsən kimsə boyludur, ürəyi nəsə istəyir. Ərini göndər ki, gedinə bilim. Babam dönər, qıyanan. Deyə bu nədir bu? Gəmanı, gəmanı, özə gecə. Düz deyirdin, nəri qurban olumsa, ay gəlin. Bax, balanızı hamilə edim, gecə saat 3-üydü. Bax, indi necən gözümün qabağındadır, ürəyim ananas istədi. Az o ananas dövrəydi, sənin ürəyin istəyən. Nə, nə istəyir? Şaftalı. Yax, ver, maftalı. Mən bilmirəm, ürəyim nə istəyirdi. Ananas istəyirdi ürəyim. Sən də 3 gün itdin. Ay nəri, qurban olumsa, 3 gündən sonra 3 dənə şaftalı alıb gəldin üstümə. O vaxtdan elə ananas qalıb ürəyimdə. Ay mama, ay dədə, ona görə mənim adımı balanaz, ananas qoydunuz. Qurban olumsa, adı elə ananas qoymaq istəyirdi. O vaxt icazə vermədilər. Ay bana, bəs sizə köynə arxivi nəyə qutdan edirsiniz? Sözü mən bura nöqsən qırdım. Nöqsən? Çağırdım ki, cəmaat görsün ki, elə bilsin siz müştərilərsiniz. Burada bir tane geçen o biriz onu soruşun, biriz bunu soruşun. Görsünler ki burada telabat var da. Diyan mısın burada mənim yanımda, ne inirəm sizi? Kuvan oğlum, ma bak bir tane kulağa. Gelin deymişken, gece saat 4'dan yığılırsan bizi bura. Ne kadar al veririm ki sen? Bir göz atla. He da. Ver onu mene. Göster. Ha, diyeyim seni ne kadar al veririm şem. Ne kadar? Niyettim anlatam. Bayağılarıyım. Gülas sattım. Aha. 5 manata mayasıydım. Sonra 5 manata onu sattım. 4 manata mayasıydım. Hele şey 55 maaş ziyandayım. Niye? Niye? Gece 4'ten buradayız. 55 maaş ziyandayız. Nerede danışırsan sen? Kızım oğlum bunlar kalkulu edin. Cicli diyeyim de gel. Ay bu düz iş cicli diye. Ay bana buna ikraza düşlemem sen. Yok ey ay dede ustaya göstermişem değer ona ikra düşmür. O kalkulyatırdı ikraç eder ona. Bu ne ikra düşmür? Yok. Kız buraya gelmeler mi tanış yani buna var bir tane. Ne geçeyi de gel. Aa. Ne oldu? Azmi. Bu benim tevellüdümdü. Aa, bugün benim ad günümmiş. Vay vay. Oy, Aynarı kurban olursa, ne nağarım ya Aynarı. Hem şu ad gününden evvel, 3-4 gün evvel çizgi filmine bakırdım şah gibi. Televizyonun kabağında oturup. Sonra şarf üflüyordum böyle, o kravatın başından asırdım. Ben de bilirdim ki ad günün yakınlaşır da ne kurban olurum ben nağarım. Hadi yaxşı da, hadi. Mende baş koymuşsunuz. Maş var mende. Yaxşı əsəbləşmə qurban. Hayat onu bir üzün de yadına düşmür ki bugün benim ad günümdür. Hele buna bak oğul boyu bir yere sokum seni. Ay Nərbala dayı, şəxsən mən bilmirəm ki bugün sənin ad günündür yoxsa yox. Nə bilmə ildə 4-5 dəfə ad günü eləyirsən. Nə var nə var gədir sənə hədiyə alsın. Hadi gədir mənə hədiyə alsın deyəndə neçə dəfə istifadə elədim o variantlardan. Axırı şəxsiyyət vərəqəmi aldı əlimdən cırdı. Yaxşı elədi. Ay dədə, heç yadıma düşmüyüb ki sənin ad günündür. Dinən özümə şirini quş almışdım. Gərək hamısını yeməzdim. Yarısını saxlayıb sənə hədiyə kimi verərdim dədə. Görürsən, bu da mənim oğlum. Buna mı? Ay kalkulyator kulofkası, bəri gəl. Utanmırsan sən, ayıb dövsənsin. Dede ön ad günü de ona şirin kuş verecekti. Benim oğluma bak, oğluma bak. Yaxşı kurban oğlum, əsəbləşmə, əsəbləşəndə qaşı ortası tökülür. Ölməmişəm ha. Gel gedək evə, sağa geçək belə yemək pişirim, düşürüm. Qədir müəllimlə Nazənin bacını da çağıraq, oturaq bir yerdə qeyd eləyək. Yazığım gəldi ya, sağ məri. Hadi yaxşı, ben size buna bak, deyirəm ki, benim bugün yubileyimdir, gör necə yadıma düşməyib. 57 yaşım tamam olur. Bu günləri yubileydi, bəli. Götürün yeşilləri girək kəri, götürün. Götürün kurban oğlum, götürün, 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 götürün. Ay, gel. Bunu da götüreceğim. Ama özümü götüreceğim. Gel, gel, gel. Gel, gel. Gel, gel. Gel, gel. Yine sağa kalan ben olacağım ya. Yine mağa kalan sen olasın. Mağa kalan sen olasın. Yıkılmıştım ay değeri gel. Ay, selam.
Selam verin ki, selam verin ki. Atarsınız. Ne diyeyim, hoş gelmişsin. Hoş gelmişsin. Hoş gelmişsin. Hoş gelmişsin. Hoş gelmişsin. Hoş gelmişsin. Sana ne var? Selam verin ki. Nazenin hanım. Ne Nazenin hanım, Nazenin hanım. Sana Fatın'dan kalmadı ay Nazenin hanım. Ne yaşı geldi? Kadir müəllim, əli boş gəlibsiz. Əli boş deyəndə ki, nədir ki bəyəm, xeyir işdir. Kadir müəllim, çox sağ olun ki gəldiniz, məni sevindirdiniz. Bugün benim ad günümde hardan bildiniz? Ha, ad günümde. Ha, sözün açığı ben hardan bilim bu insanın ad günümde? Biz istirahata gelirik Nazeninle. He. Hele Melisa'yla danıştık döndük bura. He. Ad günümde, gör ne deyirəm? Neyini? Ürəyin istediğin hediyeni seç. He. Alıp gönderttirim sana. He, çok sağ ol, çok sağ ol. Gelir benim, deyirəm ki, ben bu dünyaya iki defa gelmişim. Bu ne kadar olur Aynar Bala kardeş? Biri ne bir ki, anamdan dünyaya gelende. İkinci dəfə də gəlir müəllimdən qohum olanda. Həmişə deyir, hə. Həmişə deyir. Nə yaxşı boynuna alır, nə yaxşı boynuna alır. Həmişə deyirəm, həmişə deyirəm. Deyirəm, bəlkə bir dənə quzu kəsim sizin üçün vaxtınız varsa. Var, var, vaxtımız var. Dur kəs. Eyni uzunu niyə bir övr eləyirsən, yalandan basıb bağlayırsan. Bir qıraqdan dura deyək ki, kəs, görüm nə qaracaqsan. Dedi də, dedi, onsuz da dedi. Kəs, kəs, kəs. Deyirəm ki, Mbappé bacım. Nazənin xanım. Keserdim. Yeme içmeyi halledeyelim. Kendi biraz azdan çoktan var. Kuzu keserdim. İntihazsız hemşe yiyip gelirsiniz. Ona göre de bir gün elemedi. He. Bilirik de Aynar Bala kardeş. Hemşe tok gelip aç kaydırık. He. Aynar Bala. Bizden başka senin ad günü bilen var. Tebrik edebilir seni. He bir de yok. Tebrik edeyim olmayayım. Konuşu merkez bilir. Bilir. Tebrik edebilir yani sen. Hemen tebrik edemeyim. Ben ondan nisiye aynı onu götüreceğim. He. Şəxsiyyət vərəqimdə vermişəm qalsın. Deyirəm, hərdən gözlü baxar, nə baxsa biləcək. Bu gün mənim ad günümdür. Hə, yəqin bilər, yəqin bilər. Ay, şamama maca, soruşma qayb olmasın. Yoldaşımı nə hədiyə eləmsən, hə? Nəriyə? Nə qədər yoldaş, bir dənə mənəm də. Nəriyə? Sənafatından qalmır. Yox, nəriyə? Nəriyənin başı. Nəri hədiyə götürmür. Bax, bundan qabaqçı ad günlərində neçə dəfə hədiyə almışam götürməyib. Deyir Şamı, mənim üçün ən böyük hədiyə sənsən, bir də oğlumuz balanazdır. Götürmür, götürmür hədiyə. Yalancının? Kiridana dili soqqarına. Dili, dili, elə deyilsən, elə də yalandan. Gözləri bərəldə bərəldə elə deyilsən ki, deyim indi yalancının. Ay, çox zarafa açıldı. Gör, nə deyirəm, hə? Keçəl il məndən nə hədiyə istədin yadında? Dedim ki, nədim, yarım kilo səndən can sağlıq istəyirəm. Dedim, yəqin məcazi mənada deyirdi. Mənə sənin üçün nələr elədim, hə? İl boyu bütün əməliyyat pulu mən ödədim. 60 min xərcim çıxdı. İndi ürəyin nə istəyir, amma pulu ilə olsun, da pulu ilə. Başa düşdüm, verin, belə canım qutarsın. Deyim, mən ağlımdan çox şeyin keçi, intihazın o birindiyim. Ədənə. O, əyəl yoluna tuvalet çağızı alıb qoya bilərsən bizim üçün. Düzdür, sağ ol, almışdın, intihazı qutardı. Hə, o bir gigiyeniyə fikir verən adam o. He, onlar bakteriyalar mikrofa karşı xeyirlidir. Onu birinci al qoy, sonrası bir şey fikirləkərim indi birazdan. Tuvalet çağızı, o düzələn şeydir, sən məndən bahalı şey istə, bahalı hədiyə olsun. Bahalı, bahalı, bir dənə deyən, deyən. Gədir məlim, mən burada qoyun quzu saxlayıram deyə həyətdə, bu bizim həyətdə biraz qara milçək çoxdur. Bu tokla o milçək öldürən var, ondan bir dənə ala bilərsən mənəm. Qoşuşmadım, o benim bahalı hədiyədir. Ne kadar bahalı deyil ki o? Keçen defa almak istedim, 50 gəpim çatmadı. Ne de az? Ama bak. Ne de? Varı qudan gəlif. Sağa deyir ki, nə istəyirsən, deyilən sağa hədiyə alım. Əmir çevdirən nə istəyirsən? Maşın istə, ev istə. Heç olmasa cəhənnəm ət çəkən maşın istə. Əti dondur, çılındır kimi torkadan keçirməkdən barmaqlarım qırılıb. Sən ölməri, o mil çevdirəndən səni o qədər çırparam ki, ölüm içə sən yandı hırqatı görmərəm. Az bildim də. Ben beynimi taslattım. Ay, vay, vay, az bildim də. Qəşə şeylər istə, qəşə şeylər. Az kasıbam da, ağlama bahanı heç nə gəlmir. Kasıbam, beynim babamdan artıq işləmir mənim bu dəqiqə. Qulaq, bu dəqiqə mənim ağlıma gələn ən bahalı şey bilirsən nədir? 150 kilovatlıq lampışka. Lampışka nədir? Lampışka da nədir? Yaxşı, cavab eləməyin, sonra. Gəlməyin, necə gəlmə? Yox, cavab eləmirik. Yadıma salarsan, deyərsən mən alaram. Gör, nə deyirəm? Deyirəm, bəlkə bu radionu qoşaq. Az günü nəsə belə skutsu kəsir. Skutsu nə demək deyəm? Darıxdırıcı kəsir. Darıxdır, nə deyəm? Danışaq, deyək gülə bir mahnı qulaq. Ad günü təbriklərimizə davam edirik. Bugün soyuducu ustası Nərbalanın ad günüdür. Nərbalanın ad günü münasibəti ilə həyat yoldaşı Yelena təbrik edir.
Elinlə kimdən? Bu təbrikə Nərbalanın oğlanları Vadim, Aleksey, bir də Balanaz qoşulur. Biz də Nərbala dayıyə uzun ömür can sağlamayalım. Sağlamayalım. Az o başqa Nərbala deyə, o kimdir o? Nəri? Nədir? De görüm kimdi onlar? Bu dəqiqə qoşları yığacam bura. De görüm o Yelena'dır, Vadim'dir, Sergey'dir, kimdir? Sən arvadının uşaqlarındır, nəri? Az bir dəqiqə deyən o başqa adamdır, dən başqa Nərbaladır. Mən başqa Nərbala yoxdur. Deyirdim, sən elə deyirsən ki, kimidir, Yelena. Mən bir dənə Ruslardan Ala Pugacovanı tanıyıram, o da televizyonda görmüşəm. Mən harada bilim o kimdir? Ay Nərbala dayı, aparcı dedi axı, Xaldenik ustası Nərbala. Həm də ki, Balnasın da adını çəkdi. Bu qədər təsadüf olmaz axı. Boy, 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 Nərbala sağ ol, hal aldı sənə. Elə bildim, oxuyur səni, gətir məni. Yaxşı gün gələ mənə. Ay kişi, nə hal aldı? Bu təbrik məni yaman şübhəyə saldı ya. Hə, bundan sonra sənin ad günlərində radio qoşacam. Bəlkə sənə də Yelena'dan, Melena'dan, Tanya'dan, Manya'dan təbrik eləyən ola. Bu saat o radionu təpəndə sındıracam, nəri? Beynim çönür. De görüm, o sənin arvadından uşaqlarındır, nəri? Az mənim deyil, dən bilmirəm, dedi də, indi atdı, dedi, nər bana təsadüf oldu. Dedilərlə danış, dayı bana da. Ay dədə. Sənin demək, məndən başqa iki dənə oğlum var, Vadim Aleksey. Mən deyilə bilirəm ki, sənin təksə oğlum mənəm. Mən də sənin ad gününsün şiir yazmışdım. Dədəmin tək oğlu mənəm, mənəm, mən. Babəkəm, kör oğlu mənəm, mənəm, mən. Sənin üçün deməyəcəm, anam üçün deyəcəm. Bugündən ana, sən mənim əmi atamsan, əmi anamsan. Ama! Mənim oğlanda dədəm yox. Mənə bildim, nədəni sözsün? Acizdir ki, bunlar. Nərbala dayı, mən də həmişə fəxr eləyirdim ki, Nərbala dayının tək gəlini mənəm. Deməli, sənin iki əlavə oğlun var, ikidəki gəlinin var. Eybi yox, bugünə kimi iki dəfə sənə cəmi qaynata demişəm. Haramın olsun. Haramın olsun, haramın olsun. Sənə o bişirdiyim yeməklər, baba-baba, bu süfrə haramın olsun. Hədə bildim, hə? Belə burnundan pil tutup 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 Ne oğlum, öğlen var, gözle bir dakika da. Ziyandığım yedi, bütün sözünü dünüz bana. Ne oğlum, öyle bunu gözlüyordunuz. Deyirəm, benim ondan haberim yoktu. Başa düşmürsün? Kel baş başa mama. Buradan düz getirin məhkəmiyə nə? Boşanırıq senden bəssa. Bildim ya. Şamabacı, gedək. Mən sənə şahit duracağım. Bak, özüm sənə şahit duracağım. Ben de gedirəm. İki arvadlı qaynata mənə heç lazım deyil. Sağ ol, sağ ol. Hay bir dakika dayanın da. Bildim ya, bir dakika gezmek hazır. Gözlüyüm bir dakika. Yaxşı, siz gedin boşanmağa. Sen ben gelir, sen tek oturma. Sen de dur bunları mindir maşınımı apar, bunlar boşansınlar menden. Ha, ben de buradan çıkıp gidiyorum radyoya. Gideceğim oraya, diyeceğim o tebriki mənim için kim eləyib? Kim beni tebrik eləyib? O adamın adını çıxartıracağım. O adamın nömrəsini aldıracağım. Nömrəsini aparım maşınların üstüne masaj xidməti kimi verəcəm. Bu adama dayanmadan zəng eləsin. Həmin adamın nömrəsini verəcəm su filtreleri satanlara. Qoy gecə saat 4-də yığsındakı su filtreleri var, istəmirsiniz. Darıxma, bu adamı ben bir yavr edeyim. Dayanım. Bir dayanım. Onu mən elətdirmişəm. Zarafat eləmişəm. Zarafat edin bir danışaq görün oğlum. Niyə ciddi alırsın? Siz zarafat eləndə mən belə deyirəm. Mən belə bir elətdirmişəm. Bu zarafatı sən eləmişsən. Bu evi yerə soxum sənin. İnədi ki zarafat ama 55 yaşım var. Ay Qədir, mənim heç gülməlidir. Az bildim də. Heç sənə sözüm yoxdur ay Qədir. Papa, səndən heç gözləməzdim də. Bütün qanımızı qaraltdın. Halal olsun, ey sağ Qədir ata. Hələ dədəmin deyə qədər barmağına dolayan olmamışdı. Bomba zarafat. Kire! Durun gedək, ad gününün davamında restoranda keçirək. Bütün qonaqlıq mənim boynuma. Dur! Gedək, qurban olum sağ. Durun gedək, el burda. Durun gedək. Durun gedək, restorana. Gel qonaq, gel. Restorana. Gel, ciddi alırsın. Mənə davam edə gəlin olacaq. Gel, qurban olum sağ. Gel. Biz get, otur. Biz getdik ad günümüzü restoranda qeyd eləməyə. Azumat, söz deyirəm. Oturuz solun başında bayquş kimi. Getdik ya.